Pandemiyada ən çox zərər çəkən peşə sahələrindən daha sonra bir çox sahələr var ki, yəni doğrudan da yəni pandemiyə daxil olandan bu yana, pandemiya yəni aktivləşəndən bu yana onların işləri yanır. Məsələn, musiqiçilər çox şikayət edirlər ki, yəni ofisantlardır məsələn, bəzi məqamlarda kafelərin bəzi hissələri işlədi, işləmədi. Amma xidmət sahələrinin çoxusu burdan əziyyət çəkdi, pandemiyadan əziyyət çəkdi. Başqa hansı sahələr bax, bu pandemiyada əziyyət gördü, o sahələri araşdırmışıq və bir süjet təqdim etmək istəyirik sizə. Pandemiya dövründə karantin rejiminin elan edilməsi, məhdudiyyətlərin tətbiq olunması və ölkələrarası sərhədlərin bağlanması bütün dünyada olduğu kimi Azərbaycanda da bir sıra sektorlara təsirsiz ötüşməyib. Bu da onunla bağlıdır ki, əsasən bizdə dövlət sektorudur, büdcə təşkilatlarıdır, dövlətin tabiçiliyində olan təsərrüfat subyektləridir və qismən bir hissədə özəl sektordur və ümumiyyətlə muzla işləyənlər ümumi əmək qabiliyyətli insanların 20%-dən bir qədər çoxunu təşkil edir. Buna görə də bu itkilər formal əmək bazarında o qədər də görünmür, amma qeyri-formal əmək bazarının itkiləri var. Azərbaycan iqtisadiyyatında müvafiq olaraq 11 ay nəticələrinə görə 4.3% kiçilmə qeydə alınmışdı, adam başının müdaxilə məhsulu istehsalı 4.7% azalmışdı. Təbii ki, bütün bu rəqəmlər reallığı tam olaraq əks etdirə bilmirik. Ekspertlərin sözlərinə görə bu dövr ərzində ən çox ziyan çəkən sahə turizm olub. Bu ilin 11 ay ərzində bu sektorda 57% gerilemə baş verib. Bunun da əsas səbəbi ondan ibarətdir ki, sərhədlər bağlıdır, xarici turizm sektoru tamamilə fəaliyyətini dayandırıb. O şirkətlər ki vardı, turizmi təşkil edirdilər, həm ölkə daxili, həm xarici turizmi, onların hamısı böhran vəziyyətdədir və onlar bir neçə işçiləri var idi, bəzilərinin biraz çox idi, hamısı təəssüf ki, belə deyək, bu böhran dövrünə baxmayaraq dövlətin o yardımlarına, yenə də işçi itkiləri onlarda da qalmaqda. Burada deyir ki, yerləşdirmə xidmətləri təşkil edən otellər, motellər, hostellər və s. bunlar qismən müəyyən dövrlərdə fəaliyyət göstərirdi. Amma bəzi fəaliyyət sahələri var ki, məsələn, səyahətin təşkili, kütləvi tədbirlərin təşkili, bələdçi fəaliyyəti. Bunlar ümumiyyətlə fəaliyyət göstərə bilmir. Ekspertlər deyir ki, geriləmə İAŞ müəssisələrinin fəaliyyətində də özünü göstərir. Ötən ilin 11 ay ilə müqayisədə İAŞ sektorunda təxminən 2.2% kiçilmə qeydə alınıb. Belə olan halda bu sahədə qeyri-legal işçilərin də sosial müdafiəyə ehtiyacı yaranmış oldu. Karantin tədbirlərinin tətbiq edildiyi aylarda dövriyyə 4.5 dəfə azalırdı İAŞ-ın dövriyyəsi. Bu deməkdir ki, sahibkarın işçiyə ehtiyacı qalmır. İAŞ sektoru xüsusilə də illegal əmək bazarının ən çox mövcud olduğu sahələrdən biridir. Qeyri-rəsmi şəkildə fəaliyyət göstərən gəncləri orada hansısa formada işdən kənarlaşdırdılar, amma onların heç bir yerdə uçotu görünmədi. Pandemiyanın ən çox zərər vurduğu daha bir sahə isə tikinti sektorudur. Hesablamalara görə bu sektorda 11% azalma müşahidə olunur. Bundan əlavə, pərakəndə ticarət dövriyyəsi 1.7% azalıb. Ekspertlər deyir ki, post-pandemiya dövründə bir çox sahələr öz aktuallığını itirə bilər. Onların əvəzinə yeni və daha müasir sahələr yarana bilər. Distant təhsili qəbul etmirdi, artıq bütün dünya distant təhsilə keçməyə başladı. Əczaçılıq sənayesi başladı inkişaf etməyə, sağlam qidalanma ilə bağlı məsələlər gündəmə gəldi. Risklərin idarə olunması ilə bağlı standartların tətbiqi önəmlidir. Mütəxəssislərin fikrincə, mövcud qadağalarda ən az zərər görən sahə isə qida və kənd təsərrüfatı, habelə texnologiya istiqamətləri üzrə fəaliyyət göstərən sahibkarlıq subyektləridir. Bu isə o deməkdir ki, yaxın gələcəkdə bu sahələrin inkişafı da vacib və daha rentabel olacaq.